Prezident Ilham Əliyev dekabrın 16-sında Bolqarıstanın vitse-prezidenti Margarita Papova'nın başçılığı etdiyi nümayəndə heyətinə qəbul edib. Dövlətimizin başçısı Azərbaycanla Bolqarıstan arasında münasibətlərin çox yüksək səviyyədə dostluq və tərəfdaşlıq səviyyəsində olduğunu vurğuladı. Bolqarıstanın vitse-prezidenti Margarita Papova'nın Azərbaycana səfərinin əhəmiyyətini qeyd edən Prezident Ilham Əliyev onunla keçirdiyi son görüşü məmnuniyyətlə xatırladı. Dövlətimizin başçısı Bolqarıstanın vitse-prezidentinin Azərbaycana səfərinin uğurlu olacağına və ölkələrimiz arasında münasibətlərin möhkəmləndirilməsi işinə xidmət edəcəyinə ümidvar olduğunu bildirdi. Ölkələrimiz arasında müxtəlif sahələrdə, o cümlədən hüquq və mədəni sahələrdə əlaqələrin inkişafı üçün yaxşı imkanların olduğunu vurğulayan Bolqarıstanın vitse-prezidenti Margarita Papova Azərbaycanın da tətbiq edilən şəffaf idarəçiliyin, o cümlədən asan xidmətin Bolqarıstanda böyük maraq doğurduğunu dedi və bu sahədə əməkdaşlığa önəm verdiklərini qeyd etdi. Görüşdə Azərbaycanla Bolqarıstan arasında əməkdaşlığın enerji, hüquq, mədəniyyət və digər sahələrdə genişləndirilməsi və qarşılıqlı təcrübə mübadiləsi ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparıldı.